Ziyafətdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iştirak etdilər. Ziyafətdə bir sıra ölkələrin dövlət və hökumət başçıları, eləcə də sabiq dövlət və hökumət başçıları, tanınmış siyasi və ictimai xadimlər iştirak etdilər. Prezident İlham Əliyev ziyafətdə çıxış etdi. Forumun açılış sessiyasında və panel müzakirələri zamanı mənə müzakirələrin çox maraqlı və məhsuldar keçməsi barədə məlumat verildi. Əminəm ki, sizin təmaslarınız və qeydlərinizdən yaranan ideyalar bizim gələcək fəaliyyətimiz üçün onların xidmət etdiyi məqsədlər üçün çox dəyərli olacaqdır. Mən bütün qonaqlarımızı Azərbaycanda görməkdən çox şadam. Mən çoxlu köhnə dostlarımı, həm fəaliyyətdə olan hökumət və dövlət başçılarını, həm də sabiq hökumət və dövlət başçılarını, uzun illər birlikdə işlədiyim rəhbərləri görürəm. Mən sizin ölkələrinizə səfərlərimi, bizim ölkəmizə səfərlərinizi xatırlayıram. Bizim həqiqətən də çox yaxşı işçi münasibətlərimiz var idi və bu münasibətlər Azərbaycan və sizin ölkələriniz arasında daha sıx əlaqələrin qurulmasına çox köməkli göstərmişdir. Bizimlə birlikdə olduğunuz, Nizami Gəncəvi Beynəlxalq Mərkəzində verdiyiniz tövbə və dəstəyiniz üçün sizə təşəkkür edirəm. Əlbəttə ki, mən bir daha xanım Prezident Vicky Freiberg-ə və cənab Seragərdinə bizim ümumi amalımız üçün möhtəşəm, fikrimizə onların fəaliyyətinə belə qiymət vermək düzgün olardı. Tövbələrinə görə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Çox sağ olun. Sonra Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri, Latviyanın sabiq prezidenti Vaira Vicky Freiberg-a çıxış etdi. Cənab prezident, xanım birinci vitse prezident, əziz dostlar və həmkarlar, mən bizə göstərdikləri davamlı dəstəyə görə prezidentə və birinci vitse prezidentə təşəkkürümü ifadə etmək üçün Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədrinə qoşuluram. Ümid edirəm ki, 6-cı qlobal foruma toplaşmış köhnə və yeni dostlarımız mənimlə razılaşar ki, bu görüşlərin keçirilməsi, fikir mübadiləsi üçün, dinlənilmək və digərlərini dinləmək üçün unikal bir məkandır. Fürsətdən istifadə edərək, mən həmçinin bu konfransın ərsəyə gəlməsində çalışmış gənclərə də təşəkkürümü bildirmək istəyirəm. Bunun necə də böyük iş olduğunu təsəvvürünüzə gətirə bilərsiniz. Mən bizimlə öz təcrübələrinə başlayan, çox dəyərli təcrübəni əldə etmiş istedadlı gənclərə minnətdarlığımı bildirmək istəyirəm. Ümid edirəm ki, siz bu təcrübənin bəhrəsini görəcəksiniz. Cənab prezident, bizim burada çox unikal bir təşkilatımız olan Nizami Gəncəvi Beynəlxalq Mərkəzi var. Bu elə bir məkandır ki, burada bütün dünya ölkələrini təmsil edən müxtəlif hökumət rəsmləri və burada adətən bir masa ətrafında təmsil olunmayan ölkələrin nümayəndələri dostluq əbavasında görüşmək üçün bir araya gəlirlər. Biz sizə, bizə göstərdiyiniz yüksək qonaqpərvərlik, anlayışınız və dəstəyinizə görə səmimi qəlbdən təşəkkürümüzü bildiririk. Xanımlar və cənablar, gəlin cənab prezidenti alqışlayaq. Altıncı Qlobal Bakı Forumunun iştirakçılarının şərəfinə verilən ziyafətdə Azərbaycan incəsənət ustalarının ifasında konsert proqramı təqdim olundu. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə keçirilən Qlobal Bakı Forumu artıq 6-cı dəfədir baş tutur. Və bu dəfəki forumda beynəlxalq münasibətlərin gələcəyi, münaqişələrin qarşısının alınmasında dialoqun rolu, miqrasiya, multikulturalizm, qlobal təhlükəsinin təmin olunması və digər mühüm məsələlər müzakirə edilir. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi kifayət qədər qısa müddət ərzində çox böyük nüfuza, yüksək iş göstəricilərinə malik qlobal beynəlxalq təsisata çevrilib. Bakı Qlobal Forumu da Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşəbbüslərindən biridir. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi müxtəlif ölkələrdə də silsilə tədbirlər keçirir. Bu mərkəz çoxlu sayda dövlət və hökumət başçılarını, tanınmış siyasi və ictimai xadimləri öz sıralarında birləşdirir. Bakı Qlobal Forumunda dünyadakı ən aktual məsələ və problemlər hər tərəfli müzakirə olunur. Forumda 50-dən çox ölkədən 500-dən artıq nümayəndə iştirak edir.
Artıq Qlobal Bakı Forumu ənənəvi mötəbər tədbirə çevrilib. Bir çox mühüm beynəlxalq tədbirlərin keçirilməsində zəngin təcrübə toplayan Azərbaycan Qlobal Bakı Forumuna da uğurla ev sahibliyi edir. Bu cür tədbirlər ölkəmizin beynəlxalq birliyə təqdim olunması baxımından da vacib əhəmiyyət daşıyır.